Ermənistanda mitinglər, etirazlar, nümayişlər, küçə yürüşləri və itaətsizlik aksiyaları səngimə bilmir. Ermənistan müxalifətinin nümayəndələri bugün də paytaxt İrəvanda bir neçə küçəni bağlamağa cəhd edib. Etiraz aksiyası səbəbindən bir neçə küçədə tıxac yaranıb. Hazırda polis əməkdaşları yolu açmağa çalışır. Aksiya zamanı polis 300-ə yaxın etirazçını saxlayıb. Saxlanılanlar arasında Ermənistan parlamentinin sədrinin keçmiş müavini Eduard Şarmazanov da var. Şarmazanov Abevan şəhərinin polis bölməsinə aparılıb. Xatırladaq ki, dünən də İrəvanda etirazçılar baş nazir Nikol Paşinyanın istefasını tələb etmək məqsədi ilə yolları bağlayıb. Aksiya zamanı 400-dən çox etirazçı saxlanılıb.